Ha, hamısı var, var. Bəzi kanallar çıxıb deyirlər ki, bir qrup Qarabağ qazisi adlandırılanlar. Budur haqq, ədalət. 5 manata qaçırsınız. Çıxıb yalanlar rəy bildirirlər. O mənim polisim deyil, cinayətkardır. O bizə erməninin etmədiyini etmək istəyirdi. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Vətən Müharibəsi qazisi 2-ci qrup Əlil Ağabala Vəliyev deyib. Qazilər bildirir ki, sosial şəbəkələrdə onları güya qazi olmaları və bu məsələdə haqsız olmaları ilə bağlı məlumatlar paylaşılır. Lakin video görüntülərdə bir çox kadrlar ictimaiyyətə təqdim olunmuyor. Bütün diqqətlər İmanov Orxanın üzərinə yönəldilib. Ancaq məsələ yenidən araşdırılmalıdır. Vətən müharibəsi qaziləri kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək məsələnin düzgün araşdırılmasını xahiş edirlər. Millətimin qeyrətlilərinin hər birini salamlayıram. Mən 2-ci Qarabağ qazisi, 2-ci qrup Əlim. Bu da sübutlardan, baxlardan. Bu şəxsiyyət vəsiqəm. Bu əlillik, Azərbaycan. Bu hərbi bir biletim, yaralanma haqqında bütün səhifələrdə var. Hamısı var. Bəzi kanallar çıxıb deyirlər ki, bir qrup özlərin Qarabağ qazisi adlandırılanlar. Niyə birinci yalandan bilmədiyinizi danışırsınız? Qazini döyüblər, bəzi dırnaqarası qazilər, halbuki Türkiyədən nəyinsə üstündə qovulmuş qazilər. Çıxıb yalandan rəy bildirirlər. Hasta qazinin haqqını bir dəfə çıxıb demiblər. Qazi döyülür, bəzilər susurlar, bəzilər pula qaçırlar. Haradadır vicdanınız? Niyə yalandan İmanov Orxan haqqında rəylər bildirirsiniz? Bilmədiyinizi danışırsınız? Qazi döyülür, susursunuz? Amma qeyrətli qazi qardaşlarım heç vaxt susmur. Budur haqq, ədalət. 5 manata qaçırsınız. Harada oldu sizin öz vicdanınız? Niyə özünüz araşdırmırsınız? Mən də həmin kanallardan ilk öncə tələb edirəm. İmanov Orxan özün danışdırın. Sənədlərini götürün. Yoxluyun, görün, həqiqətən belədir mi? Niyə bilmədən bəzilərdə onlar rəy bildirir? Qazi deyil. Qazi döyülüb susursunuz. Niyə? Nə üçün susmalısınız? Əlimizdə video görüntülər var. Bu ola nədən nəyə qaçırsınız? Ört basır eləmək üçün. Çox ayıb olsun. Buna göz yumanlara da, buna icazə verənlərə də. Mən Vəliyev Ağabala, Naib Ağabala, 3-cü qrup müxtəssis Qarabağ əliyəm. Hər şey sübutla göstərir ki, sonradan bizə ay saxta, aymaq, bu mənim əlillik kağızım, nə ilə məni dövlətim əlilliyə çıxardıb, bu mənim bayanlı biletim, mənim döyüşdüyüm, aldığım yara, hansı yara ilə almışamsa travmamı, o yara ilə əlilliyə çıxmışam, döyüşdüyüm yer, hərbi hissəmin peçatı, mənim cənab prezidentimin mənə verdiyi medal, prezidentimin şəxsi qolu, bu bizim qazi qardaşlarda var. İndi söhbətlər fırlanır İmanov Orxanın üstündə, amma cinayəti ört bastır eləmək üçün. Niyə görə bütün diqqətləri verirlər İmanov Orxanın üstündə, bəs bu cinayət necə olacaq? Mən prezidentimdən xahiş edirəm ki, mən bilirəm ki, mənim prezidentim bunu eşidəndə, bunu biləndə necə lazımdır onları cinayətlər kimi onların barəsində tədbir görəcək. Sadəcə olaraq buna göz yuman bizim yanımızda olmayan o qazilər. Sadəcə olaraq bizə disinlər, gəlsinlər, araşdırsınlar ki, polisin əlində faktlar var, girirlər, deyir, bizim obyektə girib deyir, bizim onlara dediyimiz söz xoş gəlmişsiniz, mən Qarabağ əliyəm. Ondan sonrası verilməyib. Niyə görə o kanallar bizim əlimizdə olan mənim döyülmə, məni buradan sürüyüb atmamı vermirlər?
Mən birbaşa prezidentimə səslənirəm ki, cənab prezident, sizdən çox xahiş edirəm ki, bu necə deyirsiniz, qazilər mənim qardaşımdır. Cənab prezident bizə maliyyə ayırır, bizi sağaldır ki, çavuşlar, polis əməkdaşları gəlib bizi döyüşünlər. Bu birbaşa mənim xalqıma, prezidentimə təqdirdir. Xahiş edirəm bunu tam şəffaf şəkildə araşdırsınlar, diqqətləri İmanov Orxanın üstündə verməsinlər, diqqətləri bu cinayətin üstündə versinlər, bizim döyülməyimiz üstündə versinlər ki, biz döyülmüşük. Bunu araşdırsınlar və o cinayətkərlər, onlar mənim üçün cinayətkərdir, onlar mənim polisim deyil, onlar mənim üçün ermənidirlər. Erməninin eləyə bilmədiyini burada eləmək istəyirlər. Və mən görəm ki, bu ya xarici qüvvələr, ya daxili qüvvələr nədir bizim aramızda çaxnaşma istəyirlər ki, biz prezidentə qarşı çıxaq. Biz onu heç vaxt eləməyəcəyik. Biz həmişə dövlətimizin yanında yox, daim cənab prezidentimizin yanında yox. Necə ki, mən Türkiyədə yaşayışıma atıb gəlmişəm, araşdırsınlar, baxsınlar, burada döyüşmüşəm. Hər bir zaman da cənab prezidentin əmrinə bu halımıza gelib döyüşməyə and ola Allahıma hazırıq. Bütün xalqımdan xahiş edirəm ki, bunu videoları hər tərəfə çatdırsınlar, cənab prezidentə çatdırılsın, cənab prezident bu barədə şəxsən özü tədbir görəcəyinə mən inanıram, mən prezidentimi çox istəyirəm, xalqımı çox istəyirəm, dövlətimi çox sevirəm. Salam əziz xalqım, mən də sizləri salamlıyorum. Mən 2-ci Qarabağ müharibəsinin qazisi Abbas Səlim Hümmət, 3-cü qrup Əli, bu da bizim sənədlərimiz. Bizim qazi qardaşımız Ağan döyülməz faktı ilə, polis əməkdaşlarının döyülməz faktı ilə bir yerdə biz qardaşımıza dəstək olub. Mənim və fərq eləmir, bütün Azərbaycan xalqının borcu ki, qazisinin, şəhid ailəsinin yanında olsun. Biz də qardaşımıza dəstəyimizi göstərmək üçün buradayız. Bizim xahişimiz ilk növbədə cənab prezidentdən, Daxilişlər Naziri Vilayət Məllimdən, Vilayət İmamın şəxslərinə xahiş edirik ki, bu cinayət işi örtbastır olunmasın. Bu gün qardaşımızı döyən sabah hər bir vətəndaşı incidə bilər. Yəni, heç bir qazi də qanunu pozuntə eləmir. Qanun pozan şəxsi də yəni, ölmək ehtiyacı deyil. Cərimə var, qayda var, qanun var, hər şey. Yəni, bizim xahişimiz cənab prezidentdən ki, bizim qazi qardaşımız döyülmə faktı ilə araşdırılsın, qanunlu nə tədbir lazım, çamsı görülsün. Yəni, qardaşımız 50 adamdır, 3-cü qrup ömürlü 50 adamdır, sinir yoxdur, sağ tərəf yoxdur insanda. Bunu döymək, sürtləmək, bu şəffaf kanallar aparırsa, şəffaf çəkiş aparırlarsa, bunu gəlsinlər, bizdə də çəkişlər var. Biz də qoyaq çəkişlər ki, necə olub? Yazıblar ki, bir qrup özünü qazi adlandırmış şəxslər. Qazi orada biz də varıq. Bizim sənədimiz var, sübutumuz var, döyüş yolumuz var, hamı bilir. Amma bir insanı döymək, alçatmaq, təpiyinə vursun, tələsin, maşına bassın, güldür kimi qandalı qoluna vurub aparmaq nə deməkdir? Vətən müharibəsində canı qoymuş insanı elə eləmək olar. Aparıq qanun qayda hamı üçün qayda qanundur. Şəhid əlaçı üçün, qazi üçün. Amma o dərzədə olmazaq. Yəni, xahiş edir ki, bu işə baxılsın, başqa yönlərə yozmasınlar, bəzi özünü qazi adlandıran şəxslər çıxıb başqa-başqa söhbətlər eləməsinlər. Bizi hamı tanıyır, hamı bilir. Biz yəni saxtakar olsaq, bizi hamı tanıyacaq. Kimdir saxtakar, Allah onu gözəl bilir. Yəni, Allah hamımıza kömək olsun, Allah millətimizi qorusun, cənab prezidentimiz var olsun. Biz də bir dənə güvəndiyimizə cənab prezident deyil, Daxilişlər Nazirliyi deyil, Vəzir Məllim deyil. Yəni, hamısından dəstəklərini gözləyirik. Çox sağ olun, minnətdarım.